Əsl salam dostlar, mən Abdullah Buceyovla qarşıdayam. Bu qarşı də başda gördünüz ki, Doge Run-un tanıtını edəcəm. Bu videoda bu token nədir, nə dedir, nə şeydir, hamsı haqqında məlumat verməyə çalışdım. Videocada kanalıma abunə olmağı və daha bəvədad çox token verəcəyisiz. Yorum atmaq bunu məcburi məyəddən saatdan. Əb bundan hamsı keçə bilər. Gördüyünüz kimi də saatımızın ana planı şəhərdə. Daha qısa bir səhifədir. Burada tokenimizin loqosunu görə bilərik bu token dostlar artıq coin market kapitalistləri dostlar daxil ol coin market kapitalinin cəlbidir gördüyünüz kimi 512 nəfər artıq bunu watch listə əlavə edib mən öz watch listimə əlavə edirəm dostlar çünki həqiqətən sevdiyim tokenlərdən biridir Binance smart chain ağında B2-də olduğunu görə biləririk bu tokeni dostlar və anlıq qiymətində 7 faiz artış olduğunu görə biləririk e, aşağı yəlanda dostlar gördüyünüz kimi burdan ə ən çox və ən az qiymətlərinə baxa bilərik. Gördüyünüz kimi dostlar, burada ən çox qiymətinin nə qədər olduğunu belə bilərik. Əgər siz də dünən 29 oldu dostlar. Amma all time high-a baxsaq 39 oldu. Yəni əli 499% aşağıdadır dostlar. Bu heç nə demir olar. 30% zə yuxarıda da all time high-dan. Yəni normal qiymətlərdə gedən bir tokendir dostlar. Bu burdan biz nəyi incələyə bilərik? Burdan biz pavonun qrafikinə baxa bilərik. Dostlar qrafikdə necədir, nədir deyə baxa bilərik. Pumpkinswap-dan incələyə bilərik. İndi bizim qarşımızda mənim öz qarşıma bitmə səhifəm açdı. Mətimaz səhifəmə mən bura daxil olandam dostlar Pukoin, çünki Pukoin də qarşıma çıxmağını istəyirəm. E, daxil olduğum gördüyünüz kimi bu mənim artıq qarşıma çıxıldı. Burada qiymətini görə bilərəm. Vəçsə 120.000 dollara bir market cap olduğu, yəni likvid olduğuğunu və 320.000 dollara market cap olduğunu görə bilərəm. E, bu tokeni yəni, buradan öz sevimli istəmə əlavə edirəm. Aşağı növən və belə bir Əziz həyatda tokenin düşüşünü görə bilərlər dostlar. Bu tokenin düşüşü çox normaldır çünki presedən olanlar artıq satır dostlar amma yaxın gələcəkdə əminəm ki bu tokenin amma çox amma çox güclüyə gedəcək. Burada gördüyünüz kimi bir günlükdür dostlar, yaxın gələcək arta bilər. Bu dəyər alım-satım nöqtələrinə və valix dəstəklərlə görə bilərsiniz. Necə almaq olar bu tokeni? Trade bölməsindən dostlar nə qədər məsəl maksimal alacaqsınızsa, maksimum, maksimum ədəcə bu qədər token verəcəkdir. Buradan sifət dəyişirlər anında ala bilərsiniz dostlar. Mən indi ancaq məncə burdan çıxacam dostlar. Mən buradan da çıxıram. Mən bunların digər bölmələrini incələyəcəm. E, oyun bölməsi var dostlar. Oyun bölməsi haqqında məlumat yeni bir nəsrinin oyunu olacaq dostlar. Bu həqiqətən ən çox böyük pullar qazanacağını deyirlər. Burada oyunun treyleri var dostlar. İndi daxılıb oyunu da oynaya biləciksiz. Demə bu bölməsindən daxılıb oyunu açsınız və oyunu oynaya bilərək dostlar. Mən bayaq bir-iki kon oynadım. Oyun dostlar IT oynandırdıq və space və ya kompüterin düstərlə oynaya bilərik. Bu açsısından qədər mən arxada NFT bölməsini göstərim də dostlar. Sə burada NFT-lər haqqında mən məlumat ala bilərik. Burada bizə yəni FC-də NFT-lər olduğunu deyirlərsə, bu bustlar yanvarın 15-dən etibarən satışa çıxarılıb və artıq insanlar burada kolleksiya yaratmağa başlayıb dostlar. Bu NFT bəsə kosmetik NFT statistik məsələ gəlir dostlar. Yəni NFT stek edirsiniz, burada başqa NFT-lər vəsə də qazana biləcəksiniz. Yəni burada gördüyünüz kimi 500 dolları airdrop keçirəcək əlində ən çox NFT tutanlara vəsə. Yəni bunların haqqında çox amma çox böyük dəyərləri var. Yəni bacara bilirlər, çox böyük dəyərlə gömmüş olacaqlar. Burada gördüyünüz bu mənə qapıda açır biz bay NFT deyibdəsə NFT ala bilərik Burada gördünüz kimi NFT açıdan görürdüm 1000 club tap var deyə də gedənin aşağı indən burdan NFT-lərin şəkillərini və sarraya göndərə bilərəm hansı NFT-ləri istəyirəm. Yəni arxada nə qədər NFT olduğuğunu görə bilirsiz dostlar. Burda Connect Wallet eləyib mən burdan wallet-imi connect edirəm. Əgər aldığım bu hansı hesablar alacamsa qavağa düşündürür. Gördünüz ki, wallet connect edəndə məndə artıq çıxır məsələn məsəl, 1-2 dənə almaqdan bunlardan. Kətirəm bu tərəf hansından nə alacamsa burada edirəm. Burdan alabaya klikləb aldıqdan sonra da dostlar burda collection-ə, your collection bölməsində düşəcək dostlar anında. Yəni your collection-da məndə görsəniz 0.5 yox deyə bilmirəm. Yəni burada your kolleksiya bölməsində mənim aldığım elementləri sayıb əsərə görsəniz. Bu plandan çoxsa gördüyünüz kimi artıq məndə açıldı. Bu play 1-dən level 2 vardı. Dostlar, level 1-dən başlayıb level 2 oynayaq. Let's go edirəm dostlar. Bu səsin bir dəyərlə kəsəcəm. O gördüyünüz kimi dostlar, belə bir itdi. Bunu istəsəz kompüter maus ilə oynada bilərik dostlar. Yəni belə şəkildə mən oynatdım. Gördüyünüz kimi biraz sürətləndim dostlar keçdikdə. Bəzən yəni oyun prinsipi dostlar bilənlər bilir sur surf vardı. Onun oyun prinsipinə oxşur. Bir konda oyunum dostlar görüm nə qədər yığa bilirəm. Bir az dostlar tez basmalısınız. Yəni tez basma bacarmalı. Siz yəni, ən azından normal oyunda məsələ siz deyirsiniz ki, tez oynayın, amma bir, bir az gec, ağır çəkimlə tullanı kimi dostlar. Yəni amma oyun aşırı bağımlılıq yaradır. Rəqibən bayaqdan oynayıram, çox bəyəndim mən bu oyunun və mən girib məmərtə də oynaya bilərəm bu oyunu vaxt keçirmək üçün ha gördünüzsünüz belə bir itimiz öldü. Burada bizim ağlıməsədir. Quick deyir dostlar, player chain oynaya bilər. Level 12, yəni bunu mən bu yaxında oynayamamışam dostlar. Burada gördünüzsünüz bizə məlumatlar verir. İrəli, aşağı, yuxarı deyir dostlar. Yəni belə-belə gedib irəli, aşağı, yuxarı gedə bilər. Gördünüzsünüz mü dostlar? Yəni belə bir şəkildə a gördünüzmü artı biz yanlıqdır dostlar. Yəni bunu belə-belə rahat bir şəkildə oynaya bilər. Artıq burdan da çıxıram dostlar. Mən bunların route map görməsindən dav davam edəcəm. Yuvar E halli deyir dostlar. Gördüyünüz kimi burda full qazana bilərəm necə qazanım bu road map-lərin deliverable level deliver, level deliver, level 5-lik ibarətdir ilk olaraq dostlar bunlardan yana duqlar FTX-in 80-i və s. listləyiblər 2 birində 2-ci də dostlar Netlist staking platforması açacaq məncə də sadəcə ki ən vacib bu dostlar Netlist staking platforması çox vaciblərindən biridir və ən axirə Dexport platformasını istəyəcəklər dostlar Dexport nə deməkdir məsələn Hopbi, Hotbit, KuCoin və s. bunlar Dexportlar olaraq gedir dostlar set card təqibləri dostlar bunlar aşağılanıb daha sonra Telegram-ın onda hələ bölmələrə gələcəyəm və dostlar get-gedə bunlar Q4-də isə görürsüz, Sosiya Platform ödəyəcək 12.000 dolları bir civancə hər həftə yarı keçirəcəklər burada. Adət K, Y, Z and Private 9-a vəsələ hamısı onlarcaq listing on Coin Market Cap-də listelənəcək. Ən belə-belə dostlar, burda whitepaper bölməsində whitepaperlərini incələyə bilərsiniz qısa bir şəkildə. Daxil olan whitepaperin açılmağını gözləyirəm. Məndə bir az internet zəif olduğu üçün dostlar internet whitepaper vəsələ gecəcədir amma çox ehtimalisdir avtomatik olaraq açılacaq. Burada gördüyünüzü də görən whitepaper vəsələ haqqında məlumat elə nədir, nə deyilir, nə şərhə onlar haqqında məlumat elə daxil olub digərləri incələ biləcə, gördüyünüz kimi üç səhifədən ibarət white paperdir. Burada tokenin səhpliçi və sərə haqqında məlumat verir. Tax fee var dostlar. Gördüyünüz kimi tokenimiz 11% alanda və satanda kəsil və 4% marketinqə və burada LP-yə gedən var, Devropəyə gedən var dostlar. Hamısı tam olaraq paylaşılır. Burada komanda var dostlar. Komanda haqqında məlumat olə bilər. Gördüyünüz kimi bu da qrupun haqqında burada nik, ver market, 800 zerə, operation manager, like, leke market, kristin var, jacks var, dostlar, lexer var, night game oyun devi var dostlar, mən belə-belə yəni çox bölmələri var. Aşağı endirəm ən son olaraq dostlar, bundan sözsəm media səhifələrinin Telegram və Twitter hesablarını endirəcəm. Twitter hesablarına daxil olduqda qarşımıza çıxdığı dörsə gördüyünüz kimi bunların 8841 takipçiləri var. Mən də takip atıram. 181 tweetləri var hesabın. Twitterdə də aktiv olaraq istədilən belə bir ən son postları var dostlar. Bu postları maraqlısa 20-ciyə bilərəm. Like atıram bu postlarına. Ənən ümidlə pundu oldu üçün dostum mən də RT edirəm kontrakta deyirsən vəsərlə və tokenli burada belə bir post var. E, yəni pool coin elə listeləndiyinin postudur. Belə bir like atıram bunların postuna aşağı yenə belə bir gördünüz ki mən artıq bura xal vermişəm dostlar və buna gözlə bu, like edirəm. Daha sonra daha xoğlam, daxil olum Telegram hesablarına, araşdırma Telegram hesabına daxil olduqda gördünüz ki dostlar mənim qarşıma belə açdır dostlar və burada anba an, -an söhbətlər gedir. Hər hansı bir sualınız varsa daxil olub mənə verə bilərəm. Yəni gördünüz ki çox aktivlər. Canlı yayında din insanlar söhbət edir. Mən də daxil olub canlı yayında bunların söhbətlərinə qoşula bilərəm ə bu günü bu qədər dostlar kanalıma abunə olma, videonu bəhmə də daha çox təzə verəcəyəm, yoruma toxulma, bildirməni yaddan çatmayın. Proyektinizə incələyiniz məsləhət görərdim. Təbii ki, yatırım bütün fürsəsi olmadı. Sağ olun, sağ olun, atkhun.